Salam, ay başına gündəmin oyun gətirilən ölkə, xalq. Oyanmağa yox, oynamağa hazırsan mı? Çal çağırda, oynamaq da nə oynamaq? Oynamaq sözünü boşuna demədim. Ötən həftələrdə dünyada bir sıra önəmli olaylar yaşandı. Amerika, İranın əfsanəvi deyilən general Qasim Süleymanini qətlə yetirdiyini bildirdi. İran isə buna cavab olaraq Amerikanın İraqdakı hərbi bazalarını bombaladığını açıqladı. Ancaq nə yazıq ki, başqasının ölümünə göz yaşları da Bakıda axıdıldı, sevinç də Azərbaycanda yaşandı. Süleymaninin ölümündən sonra minlərlə şəhidi olan ölkəmizin toplumu içərisində şənlənərək əl qaldırıb Süleymani havasına oynayanlar da oldu, zurna salıb Süleymaniyə yas tutanlar da. Biriləri güya demokratmış kimi deyə sevindi, digərləri isə dindarmış deyə kədərləndi. Açığı mənim üçün ya mən dediyim olmalıdır, ya da əzib parçalayacam düşüncəsi ilə dünyaya demokratiyadan çox demagoqratiya yayan hansısa güc demokratik ola bilməz. Bu, olsa-olsa demokratik deyil, demokratlardan gələn demokritik ola bilər. Elə yaylıq götürüb dindaram deyənlərə də eyni münasibətdəyəm. Onlar da ikisi bir boyda gəzən gözəllərin tamamlayıcısı ola bilərlər. Süleymaniyə yas tutmaq dindarlıq yox, dini darlıq olar. Mən anlayıram, Azərbaycanda dini darlıq dindarlıqdan daha geniş, daha fanatik şəraba çevrilib. İlk sualı möhürlü qılırsan ya möhürsüz haqqında olan azarkeş dini darlar sözün əsl mənasında azarlayıblar. Ar az olanda isə din də dar olar. Dar dini dindarlıq isə münafiqlik adlı dinə müvafiqsizlikdir. Ay cəmaat, xəbəriniz olsun ki, ölkəmiz əldən gedir. Xəbəriniz olsun ki, bir çoxları yap deyiləndə, yapmaq əvəzinə tərsinə pay anladılar. Elə o an başladı bu ölkənin bədbəxtliyi. Sözü tərs anlayanlar ölkəni də həmin günə salıb gözümüzün içinə baxa-baxa utanmadan başqa səbəbkarlar uydurmağa çalışırlar. Güya onlar deyil, başqaları gəlib ölkəni bu günə qoyubmuş, bizim xəbərimiz yoxmuş. Xalqı saymayan yaltaq və qurumsaq məddahlar kondisionerli kabinetlərdə katibə əliylən kofelərini içib, yerlənçəkli kreslolarda əsniyib, hündür hovuzlu, dairəvi pilləkanlı villalarından, dəbdəbəli iqamətgahlarından xalqa saymaz yana baxırlar. Haqqını tələb edənə siyasətə qarışma, deyirlər. Məlum, yapçı iqtidardakı siyasətçilərə tərif deyənlər isə siyasətə qarışanlar sayılmır bu məmləkətdə. Halbuki Konstitusiyamızın 54-cü maddəsi ilə hər biriniz siyasətə qarışa cəmiyyətin və dövlətin siyasi həyatında iştirak edə bilərsiniz. Özü də maniyyəsiz şəkildə. Biləsiniz ki, ölkə üstü açıq dustaxanaya çevrilib. Cənablar, soyulan vətəndaşlar, gənc, əqidəli və irəli düşüncəli xalqını sevən insanlar bir cümləyə görə 10 il həbsə atılırlar. Soydaşlarımız küçədə konstitusiyon haqqını belə tələb edə bilməyəcək duruma məhkum edilib. Bu günlərdə konstitusiyamızın 49-cu maddəsinin hakimiyyət tərəfindən rəsmən qadağan edildiyinin bir ili tamamlanacaq. Üstəlik bunu etiraf da edirlər. Qanunu qanunsuzluqla pozurlar özləri. Meydanlarda ağzına, üzünə bibər qazı sıxılan xalq ümidsiz gələcəyə məhkum edilib. Az qala yaxınlaşan ölüm hökmünü geri gətirəcək qərarın ayaq səslərini eşidirik. İnsanlarla heyvan kimi rəftar edirlər bu məmləkətdə. Əcnəbi şirkətlər öz xalqına divan tutan bu cür yanaşan siyasəti görüb, gələcəklərini riskə atmamaq üçün ölkəni tərk edirlər. Azərbaycan ciddi maliyyə yetməzliyi ilə baş-başa buraxılır. Xarici siyasəti Moskvadan, Mərkəzi Bankı okeanın o tayından idarə edilir ölkəmizin. Millət bankların əsarətində qalıb faizlər, kreditlər, penyallar və cəriməlik dəbbə pulları. Bir də dəbbələnən məmur ordusu. Millətin güvənəcəyi tək bir qurum belə qalmayıb bu ölkədə. Xalq keçməkeşli bir həyatla susdurularaq buna məcbur buraxılıb. Acıları doydurmaq yerinə toxları daha da yuxarı çəkmək, layiq olmanın yerinə ləyaqətsizlərə medal və vəzifə vermək əsas götürülür. Əsas odur ki, əl sallayıb çəpik salasan onlara. Vətən uğrunda ölən şəhidlərimizin belə ayrı seçkilik edilərək qan pulları verilir və 30 il sonra, tələblərdən sonra, Azərbaycanın adından verilən şərəf ordeni dəyərsizləşdirilib, ölkənin imici ciddi zərər görüb, şərəf, vətənə xidmət və s. kimi yüksək ordenlər bir çox hallarda qudurğanlara,
büdcə oğurlarına, rüşvətxorlara verilir bu ölkədə. Ali təhsilli gənclərimizə iş verilmir. Yaşlı insanlarımız isə haqq etdikləri yetərli təqaüdlərini ala bilmirlər. Bunları demək, izah etmək mənim vəzifə borcumdur. Deyirəm ki, Narkoz İnstitutlu ölkəmizdə narkozdan ailədə bilim bir çoxumuzu, əksər icra başçıları və deputatlar xalqı saymır, aşağılayıb həqarət edirlər. Nazir övladları avtomobillə adam öldürüb, milyonları yeyib azadlıqda gəzirlər. Nə var ki, cəzasızlıq hökm sürür bu ölkədə onlar üçün. İnsanların illərlə, min bir əziyyətlə tikib qurduğu evləri, daxmaları başlarına uçurulur. Konstitusiyamızda məmurların saymazyana şəkildə pozmadığı qanun qalmayıb. Əsrin talanlarının yaşadığı ölkəmizdə insanların həyatları ilə oynanılır. Dünya ölkələri yaşadıqları dəhşətli tsunami fəlakətinə baxmayaraq, bircə ayda yenidən böyük şəhərlər qurduğu halda biz əsrin bircə rübündə son 27 ildə yarım əsr yerə atılmışıq. Ancaq utanmadan bizi aldadıb inkişafdan danışırlar. Bu qədər saysız, hesabsız cinayətlər, xəyanətlər, gerilik sanki başqa ölkədəymiş. Ölkəmiz müstəmləkəçi vasallıq halına döndərilib. Azərbaycan onu dəfələrlə aşağılayan Jirinovski kimi bir insana belə həddini bildirə bilməyəcək qədər zəif və susqun duruma gətirilib ancaq siz yenə də sizə yalançı danışanları dinləyirsiniz. Analoqsuz inkişafımız atasını itirib. Yaxşı, bu ana sözü ilə başlayan analoqsuzluğumuzu analarımız niyə hiss etmir təqaüdə 62 yaşında çıxır? Yoxsa bu milli atası ölən analogiyanın məthiyologları riyakardılar, kordular, yanan kordular? Məmləkəti hüquqdan hüquqsuzluğa, cənnətdən cəhənnəmə, İslamdan bütpərəsliyə gətirib çıxardınız, cənablar. Sevgini nifrətə dəyişdiniz, cənablar. Yalan, iftira, tənəzzül və fiyasko. Bir də iflas etdirilən Azərbaycan xalqı. Gündəminiz sadəcə bunlar oldu. Xalqın neft pulları şəxsi nüfuz qazanmaq və tərif üçün xaricilərə, maşın yarışlarına, futbol klublarına boşuna axıdılır. Əl çala-çala alçaldılmışıq. Bugünkü yaşadığımız Azərbaycan Cumhuriyyətini quranlardan olan Rəsulzadənin illərdə olduğu yerdəki büstünü götürürlər bu ölkədə. Onun yerinə isə onun heykəlinin başına torba, olimpiyadada gələn ermənilərin boynuna isə medal taxırlar, ciblərinə pul basırlar, Bakıya dəvət edirlər. Azərbaycan xalqı nə? Haradadır o xalq? Azərbaycan xalqı isə adam yerinə qoyulmur, sayılmır, döydürülür, təhqir etdirilir, dubinkalatdırılır, öldürtdürülür. Bunların hamısı yaşadığımız gerçəklər və mətbuatdan oxuduğumuz ölkəmizin gündəmidir. Gündəm demişkən, gəlin gündəmimizdə olduğu yerdən davam edək. Mən danışsam, iti qələm çoxlarının başı üçün xəncərə çevriləcək. Ötən həftənin əsas gündəm xəbərlərindən biri Sumqayıt şəhərinin icra hakimiyyətinin başçısı Zakir Fərəcovun nəhəng biznes imperiyasının siyahısının açıqlanması oldu. Adamın icra başçısı olduğunu bilməsəydik, rahat şəkildə dünya milyoneri və ya bəlkə də milyarderi deyə bilərdik. İcra hakimiyyətinin, eləcə də hakim niyyətinin başçısı Zakir müəllim əməllicə biznesmen imiş. Siyahısı bitməyən şirkətləri, çoxlu sayda obyektləri, yaşayış massivləri, estetika və ticarət mərkəzləri, restoranları, şadlıq sarayları, bahalı villaları, mənsilləri və 3 nöqtə. Daha acı olan isə bu 3 nöqtənin tamamlaya bilməyəcəyi qədər geniş biznes imperiyası. Xəbəri keçid aralıq bildirim ki, Avropada yaşayan jurnalist blogger Həbib Müntəzir icra hakimiyyəti başçısının çoxmilyonluq biznes imperiyasının və vəzifədə olan yaxın çevrəsinin siyahısını dərc edib. Jurnalist qeyd edir ki, 15 illik icra başçısı olan Zakir müəllim Fərəcov Sumqayıtda özünə krallıq qurub. Xəbərə görə Fərəcov Sumqayıtda gələndən bəri rəsmi sərəncamlarla şəhər üçün 50 milyondan çox vəsait ayrılıb. Şəhər üçün, Zakir müəllim üçün deyil, 50 milyon. Ancaq bu qədər pula yeni şəhər salmaq olardı, bəs bu qədər pul haralara gedib, kimin və ya kimlərin ciblərinə axıb deyə Həbib soruşur. Rəqəm olaraq siyahıda 36 ad qeyd edilir, ancaq bu sizin üçün rəqəmdir. Şifrəsini açdıqda isə hər bir obyekt 100 minlər, milyonlar və ya başqa bilmədiyimiz məbləğlərdən xəbər verir. Adamın nələri varmış, nələri deyə soruşacaqsınızsa, düzəliş edim ki, nələri yoxmuş deyə soruşun. Zakir müəllim üçün yox, yoxdur. Ancaq varlar, var dövlətlər var. Məsələn, Sumqayıtda şəhanə şadlıq sarayı, Novxanıda dənizin kənarında Kalyon restoranı, Yeni Bulvar ərazisində dəniz restoranı, Sumqayıtda OS, OIL və AST petrolu, ki bunun da 50% onundur, həmin şəhərdə Səda Store, 13-cü mikrorayonda Gold Qayalı Super Ticarət Mərkəzi, yenə bunun da 50% onun şərikliyi var, Sumqayıt Bulvarına piçik yaşayış massivi, Türkiyədə Quşadasında North adlı
bistro kafesi, sushi və balıq restoranı, yenə Türkiyədə eyni Norf markalı içkilərin istehsalı, İzmirin Quş adasında villası, Sumqayıtın 44-cü məhəlləsində Norf adlı şirəli içkilər istehsalı, tələsməyin, hələ 15 oldu, davam edirik. Kimyatçılar sarayının qarşısında daha bir Zəfəran restoranı, Sumqayıtın 21-ci mikrorayonunda qızlarına məxsus 3 villa, Qurt dərəsi və Novxanı bağlarında 6 villası. 25 oldu, davam edirik. Novqanıda hektarlarla bağ sahəsi, Binəqədi rayonu Musabəyev küçəsi 20 ünvanında mənzil, Sumqayıt 29-cu məhəllə ev 17/18 mənzil, Zorat kəndində bir villası, qızın idarə etdiyi Uventa gözəllik salonu, oldu 30, eyni adlı estetik mərkəzi və Saray kəndi ilə Sumqayıt körpüsünə qədər olan uzunca yolda yaşayış masivi də onundur. Təklif edirəm ki, məni dinlədikcə yanınıza bir zavod çörəyi də qoyasınız ki, hər gün arxasınca vurnuxub ailəniz üçün min bir əziyyətlə dırnağınız və dişinizlə qazandığınız çörəklər kimlərin cibinə axır deyə arada yaddaşınızı qurcalayıb tez-tez oynayasınız. Davam edim. Adam həm də tikinti maqnatı imiş. Maqnat deyirəm, sizə maqnat. Siz bilməzsiniz elə şeyləri. Hardan biləsiniz ki? Səhər çıxıb 12 saatlıq evlə vidalaşan adamlar, axşama bir qarın çörək düşünənlərsiz soxunuz. Çörəyi də daşdan çıxaranlarsız, bilirəm. Ancaq çörəyi məmurların ciblərində axtarmaq, onlardan tələb etmək çoxlarınızın ağlına belə gəlməz. Şirkətləri ilə davam edirik Zakir müəllimin. LC 2008 MMC şirkəti Kürəkəni Müşfiqindir, Ramil 2000 fərdi firması Kürəkəni Müşfiqindir, Ruslan S tikinti şirkəti. Həbib Müntəzir əlavə edir ki, əslində Abşeron rayon üzrə hakimiyyətinin başçısı İradə Gülməmmədovaya məxsus bizneslərin də 90% Zakir müəllim Fərəzova məxsusdur və 36-cı Kürəkəni Əkrəmə məxsus olan əsnayə MMC şirkəti. Demişdim axı 36. Siz bir qədər əsniyin, mən isə onun qohumlarından, qohumluqlarından danışım. Qardaşı Nazim Fərəzov millət vəkili, qudası Mehdi Səlimzadə, Göyçay rayonunun icra hakimiyyətinin başçısı, Kürəkəni Əkrəm Zeynallı Azərbaycanın Çin və Şimali Koreyada olan fövqəladə və səlahiyyətli səfiri, bacısı oğlu Məhəmməd Həsənov bəy, Abşeron rayon icra hakimiyyəti başçısının birinci mavini, oğlu Pərvin bəy Fərəzov, Nizami rayon prokurorunun mavini, bacısı oğlu Hüseyn bəy Həsənov, Sumqayıt Mənzil Təsərrüfat İstehsalat Birliyinin rəhbəri və qardaşının qudası Ağamirzə Əhədov Karvan Ticarət Mərkəzinin sahibi, qudası Akif Zeynallı bəy isə ərazi maliyyə müfəttişliyinin rəisidir. Son olaraq Kürəkəni Müşfiq Quliyev 3 salı mənzil istismar sahəsinin rəisidir. Qardaşı oğlu Ruslan Fərəzov biznesmendir, Norf adlı içkilər buraxır. Azərbaycanda və Türkiyədə. İzmirdə eyni adlı restoran da var. Norfun da mənası Nazim oğlu Ruslan Fərəzov. Yəni baş hərflər. Bir çoxunuz başdan, başçıdan nə biləsiniz ki, bir xəbərsiniz. Siz problemi ayaqda axtaranlarsınız. Bilirəm, siz də aldadılanlardansınız. Jurnalist sonra əlavə edir ki, bu sizə təqdim etdiklərimiz Sumqayıt icra hakimiyyətindəki mənbələrə istinadən sadəcə ona məlum olanlardır. Yəni, hamısı deyil, bilinənlərdir. Və daha betəri, müəllif bu cürdə tamamlayır ki, Zakir Fərəzovun daşınmaz əmlakı, ticarət şəbəkələri, restoranları, şadlıq sarayları, özünə və övladlarına aid villaları, gizli şirə istehsalı müəssisələri, torpaq sahələri, mağazalar şəbəkəsi milyonlarla manatla ölçülüdür. Milyonlar deyirəm. Sizin üçün adiləşə bilər, hər gün milyonluq talanları oxuyub eşidənlər olaraq, bu sizin üçün adi ola bilər, amma siz çoxunuz özünüzə iş tapa bilmirsiniz. Adamın milyonları var, milyonları. Şəxsən bu sadaladıqlarımın dəyəri 200 milyon olsa, mən təəccüblənmərəm. Yaxşı, deyin görüm, 15 illik icra başçı təyin ediləsən və sənin bu qədər malın mülkündən dolayı ordenin, medalın falanın olmaya, olarmı elə bir şey? İstisnalar eşidib təəccüblənməyəcəksiniz, ümidlənməyin. Əlbəttə xeyir. Bir araşdırmanı da mən etdim ki, Zakir müəllim 2 ay öncə vətənə xidmət ordeni ilə təltif edilib. Xəbərlərimiz davam edir. Studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Ötən həftə sosial şəbəkələrdə həmkarım Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahidin bir paylaşımı diqqətimi çəkdi. Çox acı verici olsa da, bu bizim durumumuzu ifadə edir. Müəllif yazır ki, tam 17 il Rusiyada həbsdə olan birisi həbsxanadan çıxıb Azərbaycana pasportunu almağa gəlir və alır. Baxıb ki, ölkədə sürətli inkişaf, islahat və nəhəng dəyişikliklər buna uyğun olaraq da parlament seçkiləri gedir. Qənimət müəllim əlavə edir ki, adam sənədlərini də hazırlayır, verir DSK-ya. 98 saylı Şəmkir seçki dairəsindən deputatlığa namizədliyi qeyd alınır. Məhkumluğunu deyir, olub-olmadığını bilmirəm müəllif. 17 il Rusiyada həbsdə olan birisi durub qalxıb da bugün xalqın vəkili olmağa iddialıdırsa və bunu MSK qeydə alırsa, vay bu ölkənin halına. Necə təsvir edəsən bu ölkənin halını ki?
Alçalan vicdanlar, çürük başlar, arxadan atılan daşlar, milyon-milyon pis niyyət, itirilən torpaqlar, harama əl çalan axmaqlar, çoxalan yaltaqlar, cəllatlar və günahsız dustaqlar, vəzifə epidemiyası, alimlər akademiyası, siyasi ədavət, bir salama toya dəvət, qadına patxotlar, axtarılan ət alət, susqunluq və ətalət, şamla axtarılan ədalət olub ədalara alət. Və ya öz yazdığım şeirlərindən birində dediyim kimi, amandı kainat, vəhv olub gedir. Nadanlar, quldurlar, əff olub gedir. Ayaman, doğrular səhv olub gedir. Belə də qəddarlıq olarmı dünya? Dünya bilinmir səhvin nə düzün. Minlərcə nadanlar görübdü gözün. Nə oldu bunlara, de baş son sözün? Yoxsa günahkarsan, ey dünya özün? Durumumuz belədir, hərəkətsizlik. Fiziki dillə desək, ətalət. Cinsi dillə desək, ət-alət. Evdəki xanımların kişisinə dediyi dillə desək, ət-al-ət. Hərə öz modunda, rejimində yaşayır, elə həm də yaşlanır. Vəzifəlisi kabinetlərdə yaşlanır ki, islansın, rahat girə bilsin, kasıbı da yaşlanır ki, təqaüd ala bilsin. İş yox, gic yox, iş olmasa da əslində güc var. 100 min insan toparlanıb bir yerə sözünü deyə bilsə, əlbəttə ki, bu olacaq güc. İşsizlik deyil, işsizlikdir deyirəm. Bilirəm, sonunda ət deyəndə çoxunuzun ağlına fərqli şeylər gəldi. Bir vaxtlar yazdığım kimi. Azərbaycanda kişilərin çoxusu qadınlara münasibət anlayışını münasib ət kimi qavrayır. Elə ilk anlaşmazlıq və konfliktlər də buradan başlayır. Bir konflikt səbəbkarları isə siyasətdəki siyasi ətlərdir, sadəcə fiqurlar yığını. Bu dəfə xəbərlərdən çox öz fikirlərimi yazmağa ehtiyac duydum. Çünki yalnızca xəbərlərlə deyil, elə həm də qələmimizlə, təsvirlərimizlə oyanmalı, oyatmalıyıq sizi. Hakimiyyətimizin etdikləri yanlışlardan dolayı bugünkü verilişi tamamlayıram burada. Sonluğu salamatlaşma ilə bitirməyəcəm. Yekunda sizə sözüm o olsun ki, canlara dəyəcək hökumətimiz var. Canınızdan muğayət olun. Belə, bugünkü verilişimiz də yekunlaşmaq üzrədir. Studiyada mən idim, Arzu Sayadoğlu. Bunu mütləq deməliyəm ki, verilişimizin daha çox insana çatması üçün verilişi bəyənərək, paylaşaraq öz fikirlərinizi yaza bilərsiniz. YouTube alqoritmi bu halda daha çox insana önərəcək bu videonu və beləcə maariflənəcək və qarşılıqlı olaraq daha çox insanların videomuzdan faydalanmasına səbəbkar olacaq. Kanal 13 ailəsi olaraq hər birinizi bizə dəstək olmağa çağırıram. Sağ olun.